Salam. Bugün CSS-də mühüm anlayışlardan biri olan box model haqqında danışacağıq. Dedik ki, bütün HTML elementləri qutular kimi təsvir etmək olar və CSS-dən istifadə edərək bu qutuların müxtəlif xüsusiyyətlərini fərqləşdirə bilərik. Gəlin ilk öncə box modelinin nə olduğundan başlayaq. Box model 4 fərqli hissədən ibarətdir. Birinci hissəsi content hissəsidir. Hansı ki, adından da göründüyü kimi burada HTML elementinin məzmunu yerləşir. Məsələn, ekranda gördüyünüz kimi box 1, box 2 və box 3 yazıları mənim HTML elementimin contentidir. Digər xüsusiyyətlər isə padding, margin və borderdır. Padding qutunun məzmunu ilə kənar xətti arasında qalan boşluğu müəyyən edir. Yəni məzmunla content ilə border arasında olan məsafəni bildirir. Margin isə bu qutu ilə digər qutular arasındakı boşluğu müəyyən edir. Gəlin bunu daha yaxşı başa düşmək üçün nümunə üzərindən göstərək. Hazır bir HTML faylında 3 qutu hazırlamışam. Gördüyümüz kimi div elementin daxilində. Qutuları müəyyən etmək üçün biraz CSS kodu yazaraq. Biz div konteynerlarının hər birinə xüsusiyyətlər əlavə etmək istəyirik. Bunun üçün div selektorundan istifadə edirik. Əvvəlcə margin müəyyən edək. Gəlin onu sadəcə 40 piksel təyin edək. Və gördüyünüz kimi artıq hər bir konteynerin arasında müəyyən boşluq yaranıb. Növbəti bir xüsusiyyətimiz borderdır. Qutuların hər birinin kənarına bir xətt təyin edək. Gəlin bunu təyin etmək üçün border yazırıq. 2 piksel. Borderun qalınlığı solid, yəni düz olması və ən sonunda isə rəngini müəyyən edirik. Gördüyümüz kimi hər 3 qutumun da ətrafı qırmızı rəngdə xətləndi. İndi isə padding əlavə edək. Bu, öncədən dediyimiz kimi konteynerların məzmunu ilə kənar xətt arasında məsafədir. İndi ekrana diqqətlə baxın. Mən bura padding yazdıqda 20 piksel verdikdə görərik ki, mənim kontentim borderdan müəyyən bir hissə aralandı. Bu hissəni isə paddingə verdiyim dəyərlə dəyişdirə bilirəm. Bəs əgər biz yalnız qutunun soluna və yuxarısına boşluq əlavə etmək istəsək necə olar? Problem yoxdur. Biz bunu CSS vasitəsilə asanlıqla həll edə bilirik. Gəlin bunu birinci konteyner üçün sınayaq. Bunun üçün buraya div bit box 1 yazıram. Əgər mən paddingə 2 dəyər istifadə eləyərək təyin edirəmsə, birinci dəyər yuxarı və aşağı boşluqları, ikinci dəyər isə sol və sağ boşluqları müəyyən edir. Əgər mən 3 dəyər istifadə edirəmsə, bu zaman birinci dəyər yuxarı hissəni, ikincisi sol və sağı, üçüncü dəyər isə aşağıdakı boşluğun ölçüsünü bildirir. Və mən əgər 4 dəyər təyin edirəmsə, bu zaman birinci dəyər yuxarını, ikinci dəyər sağı, üçüncü dəyər aşağını, dördüncü dəyər isə sol tərəfdəki boşluğu müəyyən edir. Burada 5 piksel olmalıdır. Margin də tamamilə padding ilə eyni məntiqdə çalışır. Biz həmçinin xüsusi olaraq yalnız aşağı, yuxarı, sol və ya sağ boşluqları da təyin edə bilərik. Məsələn, padding bottom yazaraq yalnız aşağı hissədəki boşluğun ölçüsünü artıra bilərəm. Təbii ki, eyni şeyləri margin ilə də edə bilərik. Bunun üçün yenə də margin bottom, margin top və s. kimi propertilərdən istifadə edəcəyik. CSS box model haqqında sonuncu maraqlı xüsusiyyətimiz isə box sizing adlanan xüsusiyyətdir. Bu xüsusiyyətdən istifadə edərək biz bir qutunun eninin necə hesablandığını müəyyən edə bilərik. Gəlin bunu box 2 üzərindən yoxlayaq.
Box sizing dəyəri default olaraq content boxdur. Qutunun ümumi eninə kənar xətti və iç boşluğu daxil edilmir. Yəni qutunun borduru və paddingi olmur. Digər tərəfdən border box isə kənar xətti, yəni borduru və iç boşluğu, yəni paddingi qutunun ümumi eninin daxilində hesablayır. Bunu belə izah edək. Mən gəlib box 3-ə box sizingdən border box desəm, mənim box 2-min mən enini hesablayan zaman orada borderumun qalınlığını və paddingin nə qədər olmasını hesablamıram. Çünki mən yalnız kontentin nəzərə alaraq bir hesablama aparıram. Amma box 3-də border box verdiyim üçün bu zaman box 3-ümün ölçüsünü hesablayan zaman mən həm mərcini, həm paddingi, həm kontentin öz enini, həmçinin də borderun qalınlığını hesablamaq məcburiyyətində oluram. Bunun daha yaxşı başa düşülməsi üçün gəlin diblərə ümumi bir width verək. Məsələn 100 piksel. Bu zaman görərik ki, border box verdiyimiz qutunun ölçüsü daha azdır. Çünki burada 100 piksel uzunluğa çatmaq üçün o həm kontentin uzunluğunu hesablayır, həm borderun öz qalınlığını hesablayır, həm mərcini, həm də padding hesablayır. Amma content boxumuzda isə yalnız məzmunun özünü və mərcini birlikdə 100 piksel olmağını təmin edir. Beləliklə, bu mövzumuzun da sonuna çatdıq. Bu mövzunu daha dərindən anlamaq üçün çoxlu praktik etməyi yaddan çıxarmayın. Görüşəndək.